Avropa Şurasının 76 deputatına qarşı onların deməli Azərbaycana girişinə qadağa qoyulması, onların persona non grata elan edilməsi Azərbaycan hakimiyyətinin indiyə qədər Avropaya, Qərbə qarşı etdiyi ən sərt demarşdır. Mən də bundan daha sərt addımı xatırlamıram. Bu həqiqətən də ciddi addımdır, çünki söhbət təkcə Avropa Şurası Parlament Assambleyasından da getmir. Bu Avropa Şurası Parlament Assambleyasının üzvü olan və Azərbaycan hakimiyyətinin mandatının tanınmaması haqqında qərara səs vermiş 76 deputat onlarla müxtəlif dövləti, Avropa ölkəsini təmsil edir və onlar ilk növbədə öz ölkələrinin parlamentarilərdir. Yəni bilirsiniz, Avropa Şurası Parlament Assambleyasına nümayəndələr necə göndərilir? Hər bir ölkənin parlamentindən Avropa Şurasına üzv olan ölkələri həm iqtidarı, həm müxalifəti təmsil edən deputat nümayəndə heyəti seçilir və onlar aşpanı formalaşdırır. İndi ona görə də bilmək lazımdır ki, bu 76 nəfər deputat onlarla Avropa ölkəsinin parlamentariləridir. Onların səsi, sözü təkcə aşpada keçmir, həm də öz ölkələrinin parlamentində. Onlar önəmli adamlardır və onların yarısı, yardan çoxu Avropanın iqtidar partiyalarının təmsilçiləridir. Məsələn, həmin bu Şvabi Almaniyanın nümayəndə heyətinə hansı ki rəhbərliyə edir, o hal-hazırda Almaniyada iqtidarda olan Sosial Demokrat Partiyasının, yəni kansler Olaf Scholz'un partiyasının rəhbərliyində olan şəxslərdən biridir. Kanslerlə yaxşı münasibətdə olan şəxslərdən biridir. Eləcə də başqa nümayəndə heyətlərinin başçıları, yəni belə təsəvvür eləyin də, yəni necə burada Azərbaycanın bu xalq tərəfindən seçilməyən parlamentində nümayəndəyətinə uzun müddətli kim rəhbər edir? Səməd Seyidov. Azərbaycan hakimiyyətinin önəmli özünə görə bir etibar elədiyi bir adam. Eləcə də həmin Avropa ölkələrinin hər birindən hökumətlərin, iqtidar partiyalarının önəmli bildiyi, onlarda həqiqətən də seçilən adamlardan söhbət gedir, şəxslər təmsil edir aşpada həmin ölkələri. Ona görə də bu 76 deputata qarşı Azərbaycana giriş qadağasının qoyulması çox səhv hərəkətdir. Azərbaycanı bundan sonra çox ciddi, belə deyək, qarşıdurmalara, siyasi qarşıdurmalara çəkəcək. Artıq bilirsiniz ki, anındaca aşpanın prezidenti tərəfindən sərt reaksiya göstərildi. Amma mən bu reaksiyanın yalnız aşpa ilə məhdudlaşdırılacağını da düşünmürəm. Bu prosesə istər-istəməz Avropa Birliyi də qoşulacaq. Və ümumiyyətlə, COP29 ilə bağlı bu müzakirələrin getdiyi bir vaxtda, ona hazırlıq gedən bir vaxtda Azərbaycan hakimiyyətinin bu avtoritar, anti-qərb mahiyyətini belə çılpaq şəkildə ortaya qoymağı dünyada yeni bir Azərbaycan hakimiyyətinə qarşı yeni bir dalga yaradacaq. Heç şübhəsiz ki, beynəlxalq hüquq müdafiə təşkilatları, beynəlxalq azad mətbuat bu məsələni belə qoymayacaq. Ona görə də Azərbaycan hakimiyyət tərəfindən əvvəla bu çox bir səhv qərardır və siz görəcəksiniz ki, bu qərarın nəticələri bir müddətdən sonra özünü göstərəcək. Bəs Azərbaycan hakimiyyəti nəyə görə bu addımı atır və həqiqətənmi Qərblə, Avropa İttifaqı ilə, ABŞ-la bütün körpüləri yandırmağa hazırdır? Birincisi, nəyə görə bu addımı atır? Azərbaycan hakimiyyəti uzun illərdir ki, Qərbdən özü üçün strateji muxtariyyət, avtonomiya tələb edir. Yəni, məsələn, Qərbin bir sıra qeyri-demokratik ölkələrlə yaxşı əlaqələri var, xüsusilə ABŞ-ın. Məsələn, Ərəb dünyasında Misirlə belə əlaqələr hələ də davam edir. Baxmayaraq ki, orada hakimiyyətə çevriliş yolu ilə gəlmiş bir hakimiyyət var. İndi Marshal Sisi'nin rəhbərliyi elədiyi hakimiyyət. Yaxud Ərəb, demək ki, körfəz ölkələri, Səudi Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri və s. O ölkələr. Deməli, Azərbaycan hakimiyyəti açıq-aşkar ABŞ-a, Avropa İttifaqına deyir ki, bax, onlarla necə rəftar edirsinizsə, onlarla münasibətinizdə nə var sizin? Ancaq iqtisadi əməkdaşlıq və terrorla mücadilə məsələsində həmfikirlik. Məndən də ancaq o qədər istəyir. Azərbaycanı siz Avropa standartlarına uyğunlaşdırmağa çalışmayın. Təbii ki, İlham Əliyev çox arzulayardı ki, Azərbaycan coğrafi cəhətdən ya Ərəbistan yarımadasında o körfəzdə yerləşən ölkələrdən biri olardı, ya da indi bizi
calaq eləmək istədiyi Mərkəzi Asiyada, Orta Asiya ölkələrindən biri olardı. İndi bizim də arada xalq olaraq bəxtimizin gətirdiyi məqamlar var da. Çox şey də gətirməyib. Amma bir məsələdə gətirib ki, coğrafiyamız bizim Cənubi Qafqazdır. Və dünyada bir konsensus var ki, Cənubi Qafqaz siyasi baxımdan Avropa sayılır. Və Avropa özü bunu belə qəbul edir. Və ona görə də deməli, Cənubi Qafqaz ölkəsi olan Azərbaycandan Avropa tipli idarə etmə istənilir. Azərbaycan hakimiyyəti isə hər vəzihlə onlara göstərmək istəyir ki, mən iqtisadi əməkdaşlıqda varam. Sizə qaz lazımdır, belə öz daxili istehlakımı azaldıb sizə satmağa hazıram. Neftlə bağlı problem yoxdur. Neft-qaz sektoruna, investisiyalarla bağlı heç bir problem yoxdur. Təhlükəsizlik, terrorla mücadilə və s. sizi maraqlandıran məsələlərdə problem yoxdur. Lazımdır sizin üçün pul xərcləyək. Avropa oyunları kimi mənasız layihələrə 7-8 milyard xərcləyək. Eurovision yarışmalarına milyardları xərcləyək. Formula 1 yarışlarına milyardları xərcləyək. COP29-un xərcini də biz götürək üzərimizə. Baxın, bax, heç biriniz yiyə durmaq istəmirsiniz. Çünki o ölkələrdə pul xalqındır, sayılır o pul. Bizim kimi ölkə deyil ki, pul heç kimindir, yiyəsizdir. Rejim istədiyi kimi ondan istifadə edə bilir. Azərbaycan hakimiyyətə deyir ki, bax, bunların hamısını eləyin, amma bizdən demokrat istəməyin. Bu nə sizə nə dəxli var ki, burada Azərbaycanlılar şərlənib həbs olunurlar. Bu bizim öz vətəndaşımızdır, özümüz bilərik. Vətəndaş mənimdir, özüm bilərəm, şərləyərəm, həbs eləyərəm, işgəncə verdirərəm. Qarışmayın bizim işimizə. Qarışmayın, alın neftinizi, qazınızı. Terrorla mübarizə məsələsində də əməkdaşlıq eləyək sizinlə. Deməli, Azərbaycan hakimiyyəti özünün bax bu mövqeyini qəbul etdirmək istəyir. Hər fürsətdə bunu qəbul etdirmək istəyir. Amma Azərbaycan hakimiyyəti tam olaraq nə Avropa Birliyindən, nə ABŞ-dan qopmağa da hazır deyil. Mən buna bu gün inanıram. Baxın, bu ölkənin demokratik düşərgəsində ən çox müzakirə olunan mövzulardan biridir əlbəttə ki. Mən şəxsən ola bilər yanılıram, mən amma buna inanıram ki, Azərbaycan hakimiyyəti hələ günü bugünə qədər tamamilə o körpüləri yandırmağa hazır deyil. Çünki Azərbaycan iqtisadi baxımından çox bağlıdır qərbə. Bilirsiniz, Azərbaycan Belarus deyil ki, o böyük qərb sanksiyalarını özünə rəva görsün. Bu baxımdan İran da deyil. Niyə görə İran və Belarus, məsələn, o çox minlik sanksiyalara davam gətirə bilir, amma Azərbaycan gətirə bilməz. Çünki o ölkələr daxilində istehsalat var, real iqtisadiyyat var, bilirsiniz. Onlar yalnız neft-qaz satmaqla dolanmır. Xüsusən, məsələn, Belarusda Sovetdən qalma, indi dünya standartında olmasa da, amma Sovetdən qalma bütün müəssisələr işləyir. Və Belarus hansısa bir məhsuldan asılı deyil. Daxili bazara işləyir, Rusiya bazarına işləyir. Qərblə ticarət dövriyyəsi çox böyük deyil. O cümlədən, məsələn, İranda məsələn, neft satışının böyük demək ki, rolu vardı ölkənin büdcəsi üçün. Ona görə də İran çox ağır ödəyir bu bədəli, sanksiyaları. Amma hər halda böyük dövlətdir, daxili istehsalı var. Hər şey istehsal edir demiyorlar ki, özü. İndi çox yaxşı yaşamasa da sanksiya şəraitində 10 illiklərlə davam gətirə bilir. Azərbaycanın isə taleyi demiyorlar ki, iki şirkətdən asıldı. Baxın, ölkə iqtisadiyyatının taleyi iki şirkətdən asıldı. Onlarla, yüzlərlə şirkətlərdən mən danışmıram. Bank sistemindən, başqalarından danışmıram. Sadəcə dövlət neft fondu və dövlət neft şirkəti bu ölkənin iqtisadiyyatının, maliyyə, valyuta ehtiyatlarının 90%-ni təmsil edir. Yəni ona görə də bu qədər qərb sanksiyalarına zəifi olan bir ölkənin rəhbərliyi və o cümlədən özünün də şəxsən dünyanın bütün offshore-larında milyardlar olan hakimiyyət əlbəttə ki, sona qədər o konfrontasiya getməz. Bəs niyə görə bu addımlar atırlar? Əslində, axı bu konfrontasiyadır. Ölkənin daxilində COP29-a az qalmış həbslər davam edir və üstəlik Avropa Şurasının deputatlarının hətta ölkəyə girişinə qadağa qoyulur. Ritorika çox sərt. Bunun özü də bir konfrontasiya kimi görünür. Nəyə görə bəs Azərbaycan hakimiyyəti buna gedir? Çünki Azərbaycan hakimiyyəti ümid eləyir ki, baxın, Azərbaycan hakimiyyətinə güc-qüvvət verən budur. Və mən bunu yer gəlmişkən, imkanım olanda, qərb diplomatlarına da bunu açıq deyirəm. Azərbaycan hakimiyyəti ümid eləyir ki, Avropa Birliyi, ABŞ, onlar daha təmkinli davranacaq və Azərbaycan hakimiyyətinin bu ərköyün siyasətinə daha sərt reaksiya verməyəcək.
Yani onların bütün ümidi onun üzerindedir ki, Azerbaycan önemli bir ülkedir. Qərbin başı bu saat qarışıqdır Ukrayna savaşına. Yaxın şərqdə müharibəni bir təhər nətər uzaqlaşdırmaq, adlamaq istəyir. Yeni bir konfrontasiya istəmir. Cənubi Qafqazda bir savaş meydanı yaranmağını istəmir. Bütövlükdə Cənubi Qafqazda önəmli ölkə olan Azərbaycanın tam olaraq Rusiyaya yamanmağını, Belarus kimi ora bağlanmağını istəmir və ona görə də göz yumacaqlar bizi yola verəcəklər. Baxın, Azərbaycan hakimiyyətini Ərköyün cəzasız, məsuliyyətsiz zeyləyən bax bu inamdır. Ona görə də burada əlbəttə ki, demokratik dünyanın məsuliyyəti var. Demokratik dünya həm Avropa İttifaqı, həm ABŞ beynəlxalq öhdəliklərindən irəli gələn vəzifələrini axıra qədər yerinə yetirməlidirlər. Və bu baxımdan bəzi irəliləyişlər var. Məsələn, bu günlərdə bilirsiniz ki, ABŞ-ın Azərbaycandakı səfirinin ictimai televiziyada müsahibəsi oldu və orada çox açıq şəkildə ifadə edildi ki, ABŞ-la Azərbaycan arasındakı hazırki fikir ayrılığı, ziddiyyətlər insan haqları, siyasi məhbuslarla bağlıdır, demokratikləşmə ilə bağlıdır. Bu niyə görə önəmlidir? Azərbaycan hakimiyyəti uzun illər çalışırdı ki, Azərbaycan hakimiyyəti ilə Qərb arasında yaranacaq qarşıdurmanı milli şüarlarla örtbasdır eləsin. Bunlar çox istəyirlər axı ki, bu milli şüarlardan necə su istifadə edirlər. Baxın, o qaziləri kütləvi şəkildə intihara sövq edənlər, o Qarabağın real qəhrəmanlarını bir tikə çörəyə möhtac edənlər necə də istismar edirlər həmin bu Qarabağ milli şüarları. Və onlar çox istəyirdilər ki, bütövlükdə Azərbaycan hakimiyyətinin açacağı o anti-qərb cəhəsi Qarabağ şüarı ilə bağlı olsun. Milli maraqlar şüarı ilə bağlı olsun. Qərb bu məsələdə usta tərpəndi. Baxın, əvvəllər Avropa Parlamentinin qətnamələrində bəzi yanlışlar var idi. Deməli, Qarabağla bağlı ermənilərin istəyi ilə ora bəzi obyektiv olmayan müddialar salınırdı Azərbaycanla bağlı qətnamələrə və Azərbaycan hakimiyyətinin elə bir ki, rejimin çörəyinə yağ sürdürdülər. Sevinirdilər ki, biz milli şüarlarla gedəcəyik Qərbin üzərinə. Onlar onu başa düşdülər və sonuncu qətnamədə nə Qarabağ, nə erməni söhbəti olmadı. Sırf insan haqları demokratikləşmə. Eləcə də Aşba ilə Azərbaycanın arasında yaranmış mübahisədə yenə də Qarabağ mövzusu deyil. Əksinə, Azərbaycan hakimiyyəti özü hər zaman təbliğ edib ki, bəlkə də Avropa Şurası yeganə beynəlxalq qurumu olub ki, o meydançada Azərbaycanın haqlı mövqeyləri əsasən müdafiə olunur. Amma insan haqları, demokratik seçki, hüquq və azadlıqlar, siyasi məhbuslar, seçkilərin demokratik keçirilməsi ilə bağlı məsələlər Avropa Şurası ilə Azərbaycan hakimiyyətinin arasındakı bağları qoparır. Deməli, birinci məsələdə Azərbaycan hakimiyyəti istədiyinə nail ola bilmədi. Nə idi bu? İstəyirdi ki, Qərblə qarşı durmaya getsin və bunu milli şüarlarla örtbastır eləsin. Xalqı burada manipulyasiya edib aldatsın ki, onlar bizdən fədədən tələb edirlər ki, Qarabağı qaytarıb verək ermənilərə, onlar bizə deyirlər ki, siz orada etnik təmizləmə eləmsiniz, hamısı erməni pərəstdir, biz ona görə, biz axı millətçiyik, biz milli hüquqları müdafiə edib bütün dünya ilə savaş açırıq. Alınmadı. Deməli, bu məsələdə beynəlxalq birlik, ABŞ başda olmaqla, Avropa Birliyi, Avropa Şurası, hamısı birlikdə o bəhanəni Azərbaycan hakimiyyətinə vermədilər. Ona görə də indi Azərbaycan hakimiyyəti artıq o maskasını düşürüb, açıq şəkildə məhz demokratikləşmə tələb etdiyinə görə Qərb institutlarına və beynəlxalq təşkilatlarına qarşı gedir, Azərbaycan xalqı bunu görür və Azərbaycan hakimiyyəti ona görə də bu anti-Qərb siyasətinə beynəlxalq, deməli bu konfrontasiya siyasətinə xalqın içindən dəstək təşkil edə bilmir. Həm də ona görə edə bilmir ki, Türkiyədə bu işin içində yoxdur. Deməli, Azərbaycan hakimiyyətinin paralel olaraq Qərblə eyni vaxtda Türkiyə ilə də münasibətləri soyutması və Türkiyənin də Azərbaycan hakimiyyətinin bu siyasətinə dəstək verməməsi Azərbaycan hakimiyyətini o fürsətdən məhrum edib ki, o milli şüarları, Qarabağ şüarını suistifadə edib xalqı aldada bilsin. İndi açıq konfrontasiya gedirlər və Qərbi şantaj edirlər ki, bizdən demokratiya istəməyin və ümidləri onadır ki, Qərb axıra qədər təmkinli davranacaq, bunlara baş qoşmayacaq, sərt addımlar atmayacaq. Amma mən hesab edirəm ki, Qərb də
beynəlxalq qanunlar qarşısındakı öhdəliklərini bilməlidir və Azərbaycan xalqından yana olmalıdır. Azərbaycan xalqını istismar edən kiçik bir qrupun istismarçı rejimindən yana yox, Azərbaycan xalqından yana olmalıdır.